Abi sana eziyetten okumuştum, bu yere gelmişti. Bugün vətən müharibəsinin başlanmasının 4-cü il dönümüdür. 30 illik həsrətin sonunun başlanğıcıdır. 4 il bundan öncə, 2020-ci il sentyabr ayının 27-si mənfur düşmən tapdağı altında olan Qarabağımızın, qanlı yaramızın əsl sahiblərinin intiqam qığılcımlarının alovlandığı gündür. Leytinat Kamran Kazımovun anasıyam. Kamran Murovdağ döyüşlərində 27 sentyabr 2020-ci ildə Murovdağ döyüşlərində döyüşə qatılıb. Sentyabrın 30-unda oradan qayıdıb Füzuli Beyləqan tərəfdən gedib. Oktyabrın 4-ündə Cəbrayıl şəhid alınmasında iştirak eləyib. Oktyabrın 5-i şəhid olub Cəbrayılın kəndlərində. Düzdür, biz fəxr edirik, amma ağrımız azımız azalmır. 30 ilə alınmayan torpaqları onlar aldılar. Allah hamısının ruhunu şad eləsin. Bundan sonra müharibə olmasın. Heç bir ana oğulsuz, uşaqlar valideynsiz qalmasınlar. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Bəli, amma bir yerdə adamlar var. Mən polatdan işləmişəm, mən. Get şun dərdin dalınca, ne? Sən polat gedən yoldan gedə bilərsən, ancaq adımını ata bilmərsən. Keçən də bura gələndə gördüm. Başlı itinad, mən Məhlü Sübhan, anası Nailə anayam. 27-si bütün getdi döyüşə Füzuli istiqamətində. Onda şəhid oldu. Bir daha geri gəldim.